Moskvada Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayev, Ermənistan baş nazirinin müavini Mihail Qriqoryan və Rusiya Federasiyasının baş nazirinin müavini Aleksey Averçukun birgə sədrliyi ilə üç tərəfli işçi qrupunun 10-cu iclası keçirilib. Bu barədə Rusiya hökumətinin saytında məlumat yer alıb. Görüş zamanı Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsini təmin edən avtomobil yolunun Ermənistan ərazisindən keçməsi üçün mümkün marşrutlar barədə fikir mübadiləsi aparılıb. Tərəflər Azərbaycan, Ermənistan və Rusiya Federasiyası liderləri arasında regionda nəqliyyat əlaqələrinin açılmasına dair razılaşmaların həyata keçirilməsi üzərində işi davam etdirəcəklər.